Bayrağa bükülərək dəfn olmaqdan böyük şərəf yoxdur. Polkovnik leytenant Sənan Axundov. Şəhidlik vətən, torpaq, müqəddəs amallar uğrunda canından keçmək, özünü şuurlu şəkildə qurban vermək deməkdir. Ürəyində vətən eşqi daşıyanlardan biri də şəhid polkovnik leytenant Sənan Axundovdur. O, 29 sentyabr 1979-cu ildə Füzuli rayonunda anadan olub. Orta məktəbi bitirdikdən sonra 1996-cı ildə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinə daxil olub. Hərbi təhsilini bitirdikdən sonra ordu sıralarında kəşfiyyatçı vəzifəsində xidmətə başlayıb. Aprel döyüşləri zamanı Sənan könüllü olaraq Müdafiə Nazirliyinə raportla müraciət edir və ön cəbhədə yerləşən hərbi hissələrdən birinə kəşfiyyat idarə rəisi vəzifəsinə təyin olunur. Sənan ən son anda belə bir şey dedi ki, yəni gördü ki, biz kövrəlirik, çox pis oluruq. O belə bir şey dedi ki, mən rahat gedirəm, mən narahat getmirəm. Mən sənin kimi bir qadını qoyub gedirəm evimdə. Sənin kimi bir güclü qadını qoyub gedirəm. Mən bilirəm ki, sən evimi də idarə edəcəksən, uşaqlarımı da böyüdəcəksən. Sənanın da bəlli bir 20 ilə yaxın bir stajı var idi, hərb stajı var idi. Və bu illər ərzində o dəfələrlə medallarla, fəxri fərmanlarla təltif olunmuşdu. Amma gedən günü biz çox maraqlı bir hadisə baş verdi. O bütün medallarını çıxartdı və Müdafiə Nazirliyindən hərb medallarını düzmək üçün xüsusi belə məxməri qablar olur. O qablardan özü sifariş eləyib biş, səndəmə götürüb biş əvvəlcədən və həmin gün öz medallarını, həmin o məxməri bir qaba düzdü və bizə bərk-bərk tapışırdı ki, bu və elə bir yerə qoydu ki, qapıdan girəcəkdə o görünür və bizə bərk-bərk tapışırdı ki, mənim medallarımın yerini tərpətməzsiniz. Bizim evimizə gələn hər bir qonaq mənim medallarımı mütləq görməlidir. Bəlkə də qapıdan çıxarkən düşünməzdi ki, bu ailəsinin sonuncu görüşü olacaq. Ancaq yoldaşı və qızını bağrına basdıqdan sonra oğluna evin kişisi artıq sənsən, evi sənə əmanət edib gedirəm deməsi vətənini hər şeydən çox sevdiyini göstərirdi. Gedib çatanda çatdım, canlarım çatdım mesajı yazmışdı. Amma bir məqamı da vurğulamaq istəyirəm ki, o şəhid olan vaxt hadisə baş verib sübh saatlarında, amma Sənanın şəhidliyi saat günorta saat 4-də olub, ayın 18-i. Və Nəzrinin ona yazdığı saat 4, ölüm kağızında yazılıb 16:00 və Nəzrin də ona 16:00-də mesaj göndərib. Nəzrin onu niyə göndərib, nə üçün göndərib, biz onu bilmirik. Və Nəzrin atasına yazıb ki, əlvidə ata. Nəcibə xanım deyir ki, Sənan Axundov döyüş yoldaşını minalanmış ərazidən çıxarmaq istəyərkən şəhid olub. Belə ki, o sübh çağı minalanmış ərazidən müəyyən işlər, müəyyən tapşırıqlar gördükdən sonra minalanmış ərazidən geri qayıtmış, lakin özünün mavini başqa bir zabitin həmin ərazidən çıxmağa cəhd edərkən minaya rast gəlməsinə, minaya düşməsi nəticəsində bir partlayış eşidir və bu partlayış nəticəsində partlayışın o qədər yüksək səslə eşidir ki, baxmayaraq ki, həmin zabiti görmürdü, onun arxasınca qayıdır və görür ki, həmin zabit yaralanıb, minaya düşüb. Həmin şəxsi tapdıqdan sonra görüb ki, doğrudan da o yaralıdır. Öz kəmərini, hərb kəmərini, hərbi geyimində olan hərb kəmərini çıxardıb və onun yarasını bağlayaraq qanaxmanın qabağını alıb və bununla da ona ilkin tibbi yardım göstərərək onun həyatını xilas edib və müəyyən cəhd edib ki, onu həmin ərazidən çıxartsın və bizimkilərə tərəf gətirsin. Müəyyən sahəni gətirdikdən sonra artıq bizimkiləri gördükdən sonra onu yerə qoyub və özü davam eləməyə başlayıb. Davam edərkən çox təəssüf ki, özü düşmənin başqa ikili minasına, daha ağır, daha böyük bir minasına tuş gəlib və özünün, çox qəribəlik də buradadır ki, özünün aldığı, ayağından məhz aldığı yara qanaxmaya səbəb olub və həmin ərazidə ona ilkin tibbi yardım göstərən olmadığına görə o şəhid olub. Thank you.
gün Sena mənim yuxuma qeyri-adi bir formada gəldi. Və o bizi sanki gəzməyə aparır və orada dağın başında bir evə aparır. Amma ora soyuqdu. Füzuli soyuq olan yerdi. Mən belə başa düşürəm ki, o sanki bizi Füzuliyə aparırmış kimi idi. Bilmirəm, yəqin ki belə imiş. Və dağın başındakı evdə biz olanda mən girirəm evə və o dönə-dönə məndən soruşur ki, sən bəyəndin mi? Bu evimizi bəyəndin mi? Xoşun gəldi mi? Mən deyirəm ki, çox gözəldir, çox yaxşıdır və orada pəncərlərimiz açıqdır, yuxudadır bu belə. Biz orada mən fikir verirəm ki, yuxuda yataq otağımızda 3 çarpayı var. Amma əslində 4 çarpayı olmalıdır Sənanla bərabər, çünki 2 övladı və mən 3 nəfəriyiz, 4-cü Sənan olmalıdır. Amma Sənanın çarpayısı yoxdur. Mən dönüb sənə deyirəm ki, axı bu çox gözəl evdir, çox gözəl mənzərədir. Yəni gətirdiyin yerdən biz çox məmnunuq. Amma sənin burada çarpayın yox evin içində. Və o qayıdıb deyir ki, qapının ağzında çox belə nimdaş bir oturacaq göstərir mənə. Çox köhnə, çox nimdaş bir oturacaq var və mənə göstərir ki, mən bu qapının ağzında daim bu qapının ağzında olacağam. Sənan keçdiyi şərəfli döyüş yolu ilə ailəsinin deyil, bütün Azərbaycan xalqının qəlbində taxt qurub. Məkanın cənnət olsun. Şəhid, polkovnik, leytinant. Əkbər Allahverdi, Famil Akverdiyev, ATV Səhər.